Ermənistanın Helsinki Komitəsi 2023-cü il üzrə Ermənistanın insan hüquqları haqqında növbədənkənar hesabat məruzəsini dərj edib. Hesabatda siyasi təqiblər, vəzifəli şəxslərin qanunsuz əməlləri və bir çox qanunsuzluqlar ifşalanıb. Hesabatda qeyd olunub ki, Ermənistanda ictimai və hərbi xadimlərə qarşı siyasi motivli təqiblər davam edir. Ermənistan Silahlı Qüvvələri Başqərargahının keçmiş rəisi, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının keçmiş baş katibi Yuri Haçaturovun kiçiy oğlu İgor Haçaturovun işi istisna olmaqla, əvvəlki dövrdə müxalifətçilərə qarşı siyasi motivlərlə başlamış cinayət işləri indi də araşdırılır. Belə ki, 3-cü Ordu Korpusunun keçmiş komandiri general-major Grigoriy Haçaturov 2023-cü ilin fevralın 21-də saxlanılıb, mayın 16-sında isə həbs edilib. Hadisədən əvvəl Ermənistanın baş prokuroru Anna Vardapeyyan Parlamentdə vəsaitlə çıxış edib və keçmiş Müdafiə Naziri Ermənistan fraksiyasının rəhbəri Seyran Ohanyana qarşı cinayət təqibi başladıb. Bu isə 14 il əvvəl Müdafiə Nazirliyinə məxsus torpağın özgənləşdirilməsi ilə bağlı olub. Prokurorluğun məlumatına görə, torpaq faktiki olaraq Xaçaturova satılıb. O torpağı 18 milyon erməni dramın müqabilində girov qoyub və bununla da çikli pulların yuyulmasını həyata keçirib. Xachaturova müdafiəçilərinin sözlərinə görə, baş prokurorun təqdim etdiyi informasiyada həqiqətə uyğun olmayan məlumatlar olub. İşdə iştirak edən hər hansı bir şəxs isə saxlanılmayıb. Anna Vardapetyan 2022-ci ildə baş prokuror təyin olunana qədər Ermənistan baş naziri Nikol Paşinyanın köməkçisi vəzifəsində çalışıb. İnternetə sızan videodan məlum olub ki, Anna Vardapetyan Ermənistan futbol federasiyasının keçmiş prezidenti Rubin Ayrapetyanın oğlu, Rafik Ayrapetyanın cinayət işinə təqsirləndirilən şəxs qismində gəlb edilməsi barədə qərarı redaktə edib. Xaçaturovlar ailəsinə qarşı cinayət təqibi 2018-ci ildə hakimiyyət dəyişiliyindən dərhal sonra başlayıb. General polkovnik Yuri Xaçaturovun tutulması ilə əlaqədar qərarla bağlı qalmaqallı telefon danışığının dinlənilməsi nəticəsində məlum olub ki, Milli Təhlükəsizlik Xidmətinin direktoru Artur Vanetsyana və Xüsusi İstintaq Xidmətinin rəhbəri Sasun Xaçatryana generalı saxlamağın Nikol Paşinyan təbşirib. 2022-ci ilin mayında müxalifətin keçirdiyi nümayişlər zamanı Yuri Xaçaturovun digər oğlu Igor Xaçaturov isə polis əməkdaşına hücum etməkdə ittiham olunur. İttiham Həmin polis əməkdaşının ifadəsinə əsaslanıb. Təxminən 1 il davam edən cinayət təqibindən sonra İqrar Xaçaturova bəraət verilib. Qanunsuzluqlar bununla da bitmir. İyunun 15-də Ermənistanın keçmiş Təhsil Naziri Armena Şotyan saxlanılıb, sonra isə həbs olunub. Armena Şotyan Mixtar Kiratsy adına İrəvan Dövlət Tibb Universitetinin Qəyyumlar Şurasının sədri Habelə Nazir vəzifəsində çalışarkən vəzifə səlahiyyətlərindən sui-istifadə və çirkli pulların yuyulmasında ittiham olunub. Müxalifətçi, eyni zamanda Respublikaçılar Partiyasının sədri müavinə olan Arment Aşotyana qarşı hələ 2022-ci ilin noyabrında həbsə etimkan tədbiri kimi ittiham irəli sürülüb. İttihama görə 2015-ci ildə Arment Aşotyan rektor Mikayl Narimyanı universitet adından İshxan Sagatelyanın ailəsinə məxsus Tsovasar otel kompleksindən mənzil almağa sövq edib. İstintaq kom əsitdi deyib çi işin istintaqı zamanı Armen Ashotyan işin gedişinə təsir göstərmək üçün şahidlərə və təqsilləndirilən şəxslərə vəkillərinin xidmətini təklif etməyə çalışıb və bu səbəbdən də onun həbs olunmasına vasitəçilik edib. Həbsdən sonra Ashotyanın müdafiəçisi Tiqran Atanesian məsələ ilə bağlı bir sıra məlumatlar, xüsusən də TİB Universitetinin adından alınan mənzillərin hələ də universitetin balansında olması faktı ilə bağlı məlumatlar təqdim edib. Ermənistanda məmurların və onların qohumlarının iştiraki ilə baş verən hadisələr də artıb. Aprilin 2-sində diaspor nümayəndəsi Karen Mkrtcharyan Kaskad kompleksində Ermənistan parlamentinin spikeri Alens Simonyanı görərək onu satqın adlandırıb. Parlament sədrinin mühafizəçiləri dərhal Karenin hərəkətlərini məhdudlaşdırıblar. Bundan sonra Alens Simonyan onu söyüb. Alens Simonyan ictimaiyyətin qəzəbinə səbəb olan hərəkətlərə görə Karenindən heç vaxt üzr istəməyib. İyunun tarixində Sasnatsyer qrupunun üzvü Varujan Avetisyanın oğlu David Avetisyan İrvanın İngilis parkı ərazisində həbs edilib. David Avetisyan Baş nazir Nikol Paşinyanı görərək onu satqan adlandırıb. Polislər isə bunu xulqanlıq kimi qiymətləndirib və Avitisyanı 2 gün həbsdə saxlayıb. Ona qarşı xulqanlıq maddəsi ilə cinayət işi başlanıb. 2020-ci ildə müharibə zamanı ölen Jora Maritosyanın anası Qayana Hakopyanla Ermənistan baş nazirinin oğlu Arşad Paşinyan arasındakı insident 2023-cü ilin ən mübahisəli hadisələrindən biri idi. Ashot Pashinyanla Qayan Hakopyan arasında olan mübahisədən sonra Qayan Hakopyan və əyalət olan hərbiçilərin dayı iki valideyni polis tərəfindən saxlanılıb. Mayın 20-də Qayan Hakopyan baş nazirin oğlunu qaçırmaqda ittiham olunaraq həbs edilib. Hadisə ictimaiyyətin böyük qəzəbinə səbəb olub. Hakopyana dəstək üçün çoxlu mitinqlər keçirilib. Faktlardan da göründüyü kimi, Ermənistan böhranı Xankənddə deyil, daxilində yaşayır. Humanitariyyədən danışan ölkədə humanitariyyədən əsər əlamət yoxdur.